Benim bu iki günde pis vaziyetimde sen hardasan? Hiç de gitme istemrem. Bana bir dene de sen hardasan? Senin güzelliğine. Şey güzelliğinden başka ne var ki? Ne? Sen de pis yok. Var mısın abi o sefer? Neyin baba olsun? Yaşı baba. Baba senden adam kimi söz soruşuram. Bana adam kimi cevap ver. Beni cinahla mindirme kalacaksan elimde. Haradasan bırak da gelir. Neyse ben bu yine başlıyor. Ben çıktım dedim. Para gelirsen ay baba ya indi gelmişsin. Görmürsen bu atmacalarını. Adamla daşır elbi neyin demişim ben bunu? Ulan ben cevap ver görüm hardasan bu vaxta kadar. Ay bir qeyre. Ay arsız uğraş. Ay mərifətsiz. Mən nə deyirəm? Deyirəm ki işdə də. Boğaza yığmışsan ne canımı soyursan mənə. Arvad da oraya xəstəliyinə salmışsan. Mən sənə başqa nə deyirəm ki? Götüvə şalvar alabilmişsən. Arvad almaq istəyirsən. Olmaz da sonra. Özüm bilərəm onu necə saxlayaram. Öz həyatımda özüm bilərəm. Sən pulu da işləyib qaytararam. Narahat olma qalmamışam mən sənin puluna. Öz adamla elə danışırsan ki elə mənim ailəmin adını batırmışam. Yəni nə etmişəm? Sən o səsi bağ ailəmin adını batırırsan. Sən səbəb onu eləyəcəksən. Neysə, bu artıq o. Nə edirsən ay bala? Niyə qırırsınız bir-birinizi? Niyə yola getmirsiniz bir-birinizinə? Ey ay, sən də ki, niyə bu nədən danışırsan? Nə deyirəm, nə deyirəm, gev işləsin pul qazansın da. Pis nə deyirəm mən ona? Yaxşı. Gelin bir yemeği hazırlayayım. Of, hay Allah. Necə heç, mən səni tanımıram bə ya. Nə olub sənə, de. Heç nə, həmişəki kimi. Gedə gəzə biraz istəyir. De görüm, nə olub sənə. Həmişəki kimi? Yenə iş problemləri, yoxsa başqa nəsə var? Düz nə demə? Artıq gör, neçə ildir sevgiliyəm, amma nə qədər çalışıram, heç nə eləyə bilmirəm. Səlim, sən buna görə bəyənmişsən. Məncə belə şeyə görə pis olmaq lazım deyil. Bax, biz bir yerdəyik, düzdür. Bir-birimizi sevirik. Hər şey yaxşıdır və mən inanıram ki, hər şey yaxşı olacaq. Hər şey yaxşı olacaq. Nigar, yaxşı ki varsan. Sən də yaxşı ki varsan. Səni çox sevirəm. Mən də səni çox sevirəm. Gedək gəzək. Gəzək.
Tamam, zincirim. Hə, mama. Mən gəlirəm, hə, evə gəlirəm. Amma yoldayam, elə evə gəlirəm. Yaxşı, yaxşı. Səni mama çağırıram, evə getməliyəm. İndi gedirsən. Hə, gel gözləyirəm sən. Gedim görüşərik, amma ürəyini sıxma. Bax, sənə dediyin kimi, hər şey yaxşı olacaq. Tək yaxşı olsun, onda sən gedir. Yolumdan da. Gülüblər işləmişəm, gülüblər indi də işləyirəm, pis deyirəm. Deyirəm, bu 7000 balasında işləsin, diləməsin, onunla bundan yoxdur. Bir yaxşıdır, ay baba. Yoxa, mən nə deyirəm, deyirəm, diləməsin, onunla bundan yoxdur. Gəldi. Gəldin, ay baba, nə oldu? Sağ ol. Hara gelmişdin? Sən o qıza deyirsən ki, yoxdurun qardaşımdan dilənirəm. Yenə başlayın. Yoxa, deyirsən o qıza. Deyirsən yoxdun qardaşımdan diləndən mi? Hı? Aa, varam. Mən sənə nə deyirəm? Deyirəm, gəl işdə özdə bir iş tapdın. Necə? Nənə, bir dəqiqə. Deyirəm ki, dükkana girə bilmirəm, həmə? Borç, borç, borç. Nəyə qədər borç yığılır? Ay, yadırsan, mən bir dəqiqə yadırma. Qızım, uşaq sən küçük. Mən sözüm qabalı sözləm. Bir dəqiqə ayı var, uşaq. Mayada bok qoyan zəndirələ. Borç, dəqiqə deyirəm. Gel. Alver eləyə bilmirəm, utanırsan sən, avara da süzəlirsən, ora, bura, ora, bura, çaykananı yıxılacaqsan sən axırda. Ay bala, bəsdir. Pulun var ya? Yoxdur. Ala, gedərsən, sülənə-sülənə xərc deyərsən çaykanda yetincə dostlarla, deyərsən ki, qardaşlar, küçük. Nicət! Çox gedirsən qardaşımın üstünə, bala. Sən atana mərəbədə gedənlər. Mən baxmışam sizə. Mən sizi böyütmüşəm, bala. Çox yetin onun üstünə. Allah onları diləsin, yaxşı adamlarıdır. Qədirlərin ilaq olsun. Mən sizə baxıram, bala, mən sizə baxıram. Sənə dərəm, sənimə də, mən baxıram. Pensiya alıram. Allah işləyir ki, dolatmırsınız. Az qalmırsınız. Yalvarım sizə qurbanın olmayı olur. Qardaşınızla çox gedin. Uşaq. Sağ ol, Murat Yorga. Necəsən? Ağabeyim? Oh, ağabeyim. Neyin sən? Necəsən? Yaxşı olasın sən. Nəyə baxayım? Ha? Sənin gözünü tutmamışdın. Xeyri o burada. Az sən elə biri gəldim, görüm neyin yersən, ağabeyim yox. Hə, neyin yiyəcəm, görmürsən. Yenə kiminsə paltarım, dikirəm. Gəlib aparcaya bilirsin. Mənə baxayım, müdür yoxdur buralarda. Yox, sən müdür müymüşsən?
Şeydi, mənim də işla təşkil eləmək olar burada. Alay yox, nə Allah, burada sənin üçün bir dənə işmişsə, belə şey yox. Həm də içməyi bacarmısan, ya sənə, mincinəcəm. Sən bilsən neyinə, hə? Sənin yaxşı gəl o şərəfsiz dostum var, hə? Nazim. Onun görgünə. Maşın bazarında o qədər maşınları var ki. Gündə bir 2-3 dənə maşın satır. Necə ne səhərdən iş tapmayacaq, alıver, soğuraş. Cəhənnəm olsun, görmədən öncədən necə altdan da mənə söz soğurdu. Əh, onun ki elə də. Bir dənə mənə xeyr, onu verməliyəm. Bunu? Hə. Gör sənə nə deyirəm. Hə? İncimə də, həqiqətən, yəni burada. Alınmı da? Valla, yoxdur. Mən də istəyirəm, ey sən işləyəsən. Amma burada sənin üçün bir dənə iş olmayacaq. Sənə dediyim ki, mənim yaxşı gəlin, ağzım gəl. Yaxşı da, onda mən gedim. Görüşərik axşam, gələcəksən də. Ara. Burada həmşəki yerə, çayxanaya. Ara, mütləq. Hazır olun, axşam da azlayacağım sizi. Oldu da, gələrsən görə. Nə var ki? Deyinirsən. Qapını bağlayarsan, iş tapsan xəbər elə. Oldu da. Nəsə də qapını zibil dövsən, amma yeyin də bax. Yaxşı da var. Yaxşı, görüşərik. Hələli. Qatıqa bax, sən. Mənə lağ eləyir. Özü də işsiz qalıb. Bütün günü. Allahdır olmasaydı, baba tüsüyərdim səni. Qatıq oğlu, qatıq. Tebessümün ot salıbdı bu qəlbime, alnımdakı her qırışım yenə tarix yazır. Ötən illərindən dursa dünya, zaman sussa təkcə biz var olsak, heç kəs olmasa indi bir də burada. Tufan qopsa yoran dündürər mi üsyanımı köklərindən keçərəm. Günahından duyulan səssizliyimi ocağından bularam, aciz deyiləm. Bu payızdan doğulan yalnızlığımın əksinə illər boyu sirdaş olan gecəni sabahından soraram sənsizliyimi. Otağından qovaram bilsən nə qədər, bu küləklərdə varam əsərəm keçərəm. Yalın oğlan. Salam, buyurun. Aleyküm salam. Salam oğlan. Adın nədir? Adım Səlim. Səlim, ay Səlim. Çox yaxşı. Böyle sən restorandaydın. Aha. Böyle gözücü fikir verdin ki, məsələn iş axtarsan deyəsən. Aha, bəli, mən idim. İstəyirsən, mən sənə kömək eləyə bilərəm. Yani. Doğrudan. Açığı belə hadisələr çox vaxt kinoda olur, amma sən real həyatda da olurmuş. Olur. Hansı tərəfə gedirsən, harada qalırsan? Mən Sumqayıtda qalıram. Sumqayıtda? Aha. Hə. İstəyirsən, otur, belə yol üstü söhbət eləyərik. Problem yoxdur, otur. Eləş, eləş. Eləş. Rahat yerim. Ha, rahat. Vəziyyətin necədir? Şükür, yaxşı, salmaçılı. Orada mən səni gördüm, necə sənə dedilər ki, iş yoxdur, pis oldum. Aha, getdim. Sən, kömək eləyərəm sənə. Oldu? Əlbəttə kömək eləyərəm sənə. Yaxşı. Sən, gənclərə yol göstərmək borcumuzdur. Mən də işlədiyim ofisdə
Həmişə çalışmışam ki, gənclər üçün şərait yaradır. Özlərini yaxşı istəyirsən. Nə yaxşı elə də sizin qədər belə ürək gözəl insanlar qalıb həyatda. Evet, Allah, mən də gənc olmuşam. Mənə də kömək ediblər. Mən də istəyirəm. Kiməsə kömək edir. Elə deyil. Ha, elə deyil. Hə, həm də də. Mən inanıram ki, belə gənc, yaraşıqlı olan insanın əl qabiliyyətində pis olmaz. Yox, narahat olmayın. Nə iş versəz, həqiqətən sizi yəni, peşman eləmirəm, narahat olmayın. Yox, inanıram ki. Yəni, nə iş olsa işləyərəm, problem yox. Elə də. Sənə inanıram və inanıram. Güvənə də bilərəm sənə. Bəli, tam arxayınlıqla güvənə bilərsiniz, narahat olmayın. Var belə. Yo, iş var, iş var. Amma... Sənə necə deyim ona? Səndən çox şey aslında. Yo, narahat olmayın. Yaxşı pul qazana bilərsən. Bilmirəm necə deyim sənə, rahat ol, rahat ol. Sən, inanıram ki, sənlə razı qalacaq. İnanın, narahat olmayın. Əlimdən gələnin ən yaxşısını eləməyə hazır. İnanıram, yaxşı olanı oxuyursan. Çox sağ ol. Hə. Belə. Mən sənə 5000 təklif edin. Ne iş ki? Desən, sənə narahatçılıq gətirməyəcəm mən. Çox narahatçılıq olmayacaq. Basta. Yəni, iş çətin deyir. İş çətin deyir. Başa düşürsən. Bəs, səndən çox şey asılıdır. Aha, başa düşdüm. Bilsən, sən mənə yəqin ki, başa düşürsən. Neyin üçün? Yəni, mən sənə bir iş təklif eləmirəm. Sənlə xoşum gəlir. Xoşum gəlirmədi. Əlivi çək al, ha. Əlivi ara qoymuşsan. Petuxsan sən. Qulaq at. Sənə 5000 manat pul verəm. Pulun başına deyilsin, petuxa uğraş. Şərəfsiz. Nə? Götür, bu mənim vizitkamdır. Bax, valla peşman olmaz. Rədd ol burdan, şərəfsiz, petuxa. Sen beni oğraş. Hazırlayayım, öyle masum. Bu kişi sabahın yazdı. Çekil ayağını.
Qulaq as. Sənə 5000 manat pul verirəm. Pulun başva deyilsin, petux oğraş. Şərəfsiz. Nə? Götür, bu mənim vizitkamdır. Bax. Vallahi peşman olmazsın. Rədd ol buradan, şərəfsiz petux. Sən mənə oğraş. Uzatma di görüm ara gedirəm. Görürəm yaman tələsirsən ha. Tələsmə. Thank you.
Səli. Ha. Gel görüm. Biz senden çalma işleyelim.
Onun bunun qabağından külqabı götürdü. Evə 20 manat pul apardı. Bu isə, bunu gəldiyi maşını görmüsən sən. Babat pulunu. Nə olsun, ne pulunu? Zatıb, peydikdi. Amma pulu peydik. Kişi sən də, gündə bir iki dənə qız götür, gətir burada şeylən də, şərait yaradaq da sənin üçün də. O qədər işdi. Ona görə deyirlər, de kimin əvvəl, kimin axı. Bəlli olmuyor heç. Ona bax, hələ tutmaq lan. Hələ yapış, yapış, bəş yapış. Bəlkə gedin. Narahat olma.
Aman. Hə, kızım. Papa taxtadır. Yox, kızım, yatıb. Hə, evi mən o yatmağını gözləyirdim bayaqdan. Nə olur ki? Mama, mənim sənə demək istədiyim sözlər var. De görək. Bilirsən, mənim sevdiyim bir oğlan var. Və o mənə heç gəlmək istəyir. Kimdir kızım? Hardan tanıyırsan? Harda işləyir? Oxuyub eləyir? Ata-anası kimdir? Ay, mama, indi... Bir ətraflı danış görüm. Danışıram, danışıram. Bütün suallarına cavab verəcəm. Mama, ata-anası yoxdur. O balaca olanda anası atası rəhmətə gedib. Amma nənəsi var. Nənəsi böyüdü bu olan. İşi də var, təzəlik işə düzəyir. İşləyəcək. Ay, kızım, deyinən daha yetimdir də. Qonun qonşu, nəslimiz bizə nə deyər, hə? Deməzlər ki, işi gücü olmayan yetimin birinə qız veriblər, hə? Bax da qonşumuz Suğranın qızını. Özü bir şey olmasa da, qızı cin deyə cin. Maşallah. Görürsən, nazirlikdə işləyən adı sanı olan birini necə tapıb getdi? Sən safsan, kızım. Sevmisən, eybi yoxdur. Bu da geçer. Sen anana kulağı as. Ananı dinle. Atan işitse, yüreği partlayıp ölür. Ay mama, ben bunların hamısını bilirim. Düşünmüşüm, hamısını götür koy eləmişim. Yetim olanda ne olur ki? Anası atası rahmete gelip ama nenesi var. Nenesi büyüdü bunu. Çok terbiyeli oğlandı. Vallahi sen de tanısan çok beğeneceksin. Kızım, tutalım ki ben beğendim. Sen atanın hasiyetini bilmirsen. Atan işitsə ki, oğlan oxumayıb, bir tufan qopacaq. Hələ ev işi yox, özü də yetim. Mama, bilirəm hamısını, amma sən papanla danış, nə olar? Tanısız, belə düşünməyəcəksən, hətta peşman olacaqsan dediyin sözlərə görə. Xayiş edirəm, bax, gəlsinlər bir dənə tanı. Bəyənməsəz, onda nə deyirsən de, son sözünü deyərsən. Xayiş edirəm, nə olar? Gəlsinlər, vallahi yaxşı oğlandı. Mən atanla danışaram. De qoy gəlsinlər, görək başımıza nə gəlir. Yaxşı, çox sağ ol. Çox sağ ol. Xəlidə, özüm səni çağırdım ki, Nigarın xətrinə dəyməmək üçün dedim, qoy gəlsinlər, yola verək çıxıb getsinlər. Ay, qız elə bir bu qalmışdı, yetim yesirə qız verək. Sən məni tanımırsan, yola verəcəyəm çıxıb getsinlər. Nigar gəlir. Mama, mama, gəldilər. Qoy gəlsinlər, qızım. Hoş geldin Zakir. Qonaqlarımız var. Maral nənə, oğlanları Səlim, Nicat. Soyuz.
dərəcəsi sevdası mənimki sevişsək özmədim. Sağ sorulsun dört yana dursun zaman solmuş dudağlarımda gelsin gamlı dilim günahlarına sevişmenim hardasan? Benim bu iki gündür pis vəziyyətimdə sən hardasan? Heç nə eşitmək istəmirəm. Mənə bir dənə de sən hardasan? Nigar,
təcili görüşməliyik. Xahiş edirəm səndən. Mən sənə məkanın yerini atacağam. Ora gəl təcili. Xahiş edirəm. Yaxşı. At. At gələcəm. Gəlir mənsə ona tərəf qaçmaqda ulduzlar ay qaranlıq saçır mən elə hey yalan danışmaqda tapdanmış bütün müqəddəslər ədalət ölümü sevən yazar da dinmədi bitməz bu həsrət od tutub yanacaq məzarda yorğunam durğunluğumdan kar oldum yalnızlığımdan lal oldum suskunluğumdan doymuşam haksızlığımdan yorğunam durğunluğumdan kar oldum yalnızlığımdan lal oldum suskunluğumdan doymuşam haksızlığımdan çirkin vücudumla yuyundum sədaqətimdən iğrənc yalanlarla dolu saxta təbəssümündən yalanlarda belə iğrənib bəraitindən pak olmuş bütün çirkablar təkəbbürünlə yorğun körpənin dinmək bilməyən gözyaşlarıyam cəsədsiz qanlı kəpənəm sevasız başbaşıyam Allah küsmüşdür ilə bezmiş ey fani insan Mən qibləgahsız peyğəmbərlərin qarğışıyam Çirkin vücudumda yuyundum sədaqətimlə Yalanlarda mənə eyrənib bəlatimlə Yorgun körpəni dinləmək bilməyən gözyaşlarıyam Mən saxta müqəddəslə Gizli gizli sızlayacaksan Onda yeniden kayadım bir de öten günlere Bensiz hayatına bir iki ağlayacaksan İller sonra gözlerim gözüne bakıp gülenle Kalbinin içinde gizli gizli sızlayacaksan Onda yeniden kayadım bir de öten günlere Bensiz hayatına ağlayacaksan